Sovet istehsalı olan tank əleyhinə raket kompleksi ilə Ukrayna tankını vurmaq istəyən işğalçı Rus ordusunun əskəri ehtiyatsız davranıb və ölüm təhlükəsi ilə üzləşib. Telegram kanallarında yayılan kadrlardan göründüyü kimi raket kompleksini ateş açmaq üçün düzgün hazırlamayan əskər onu əlində saxlaya bilməyib. Nəticədə partlayış baş verib və raket kompleksi sıradan çıxıb.